May ayının vaxtın verildiğinden sonra təcili qrup bayığı bura geldi, gelen oğlanlardan biriyim. Şəhsən mənimle iştirak edeyim. Kərimov Əli. Vətənpərvərlik, igidlik, vətəni sevmək və qəhrəmanlıq insanın qanında olsun gərək. O igidlərin ki, vətən uğrunda canından belə keçməyə hazır olub, Qarabağ döyüşləri başlayan gündən atəşkəs dövründə və sonra qorxmadan düşmənə qarşı qətiyyətlə vuruşub, vətənin müdafiəsində dayanmış sonda avtomobil qəzasında və ya digər səbəblərdən faciəvi şəkildə vəfat etmiş qəhrəmanlardan biri də Kərimov Əli, Məhəmməd oğludur. O 1971-ci ildə Laçın rayonu Haqnəzər kəndində sadə kəndli ailəsində dünyaya göz açmışdır. Gənc yaşlarında atasını itirmiş, ana qayğısı ilə böyümüşdür. 1978-ci ildə Haqnəzər kənd ibtidai məktəbinin birinci sinifinə daxil olmuş, 1988-ci ildə Ərdəşəvi kənd orta məktəbini əla qiymətlərlə bitirmişdir. 1989-cu ildə keçmiş Sovet ordusu sıralarına çağırılmış, xidməti dövrünü Gəncə şəhərində yerləşən N saylı hərbi hissədə keçirmiş, 1991-ci ildə ordu sıralarından təxris olunmuşdur. O dövrlərdə, yəni 1991-ci ildə erməni quldurlarının yenicə baş qaldırdığı vaxtlarda ordumuzun hələ formalaşmadığı bir dövrdə vətəni düşməndən qorumaq və müdafiə etmək ancaq polislərin üzərinə düşürdü. Ona görə də Əlinin vətən sevgisi onu polis sıralarında vətəni qorumağa vadar etdi. Əli Laçın rayon polis şöbəsinin nəzdində yaradılmış polis rotasının sıralarına qəbul olunur və həmin gündən rayonun və qonşu rayonların müdafiəsində yaxından iştirak edir. 25-26 yanvar 1992-ci ildə Şuşa rayonunun daşaltı əməliyyatında polis yoldaşları ilə bərabər döyüşür və orada mühasirəyə düşmüş əskərləri igidliklə xilas edirlər. Bununla bərabər Laçın rayonunun Malbəy cicimli köhnə kənd və Kırs dağının mühafizəsində iştirak etmişdir. 1992-ci il Məlum Laçın rayonunun işğalından sonra Əli Daxili İşlər Nazirliyinin nəzdində yaradılmış Kəşfiyyat bölüyünə qoşulur, milli qəhrəman Sırafil Şahverdiyevin rəhbərliyi altında Kəlbəcər rayonu istiqamətindən Laçın rayonunun ərazisində kəşfiyyata başlayır. O yerləri yaxşı tanıdığına görə kəşfiyyatın işini xeyli asanlaşdırır. Öz doğma kəndi Haqnəzər kəndi istiqamətində kəşfiyyat zamanı Əlinin iştirakı ilə 3 erməni qarətçilərini məhv edilib birini girov götürürlər. Oradan qaydanda Vağazin kəndinin müdafiəsi zamanı şəhid olmuş 4 nəfərin orada qalmış cəsədini aşkarlayıb gecə ikən dəfn edirlər. Əlinin polis və ordu qüvvələri ilə bərabər Laçın rayonunun mühüm yüksəkliklərinin tutulmasında, Laçın koridorunun nəzarətə alınmasında, erməni texnikasının qənimət kimi görülməsində böyük əməyi olmuşdur. 2 aprel 1993-cü ildə Laçın və Kərbəcər rayonlarının ermənilər tərəfindən işğalından sonra Laçın polis batalyonu Xanlar rayonunun Çaykənd kəndində yerləşdirilir, Murov dağında xidməti davam etdirirlər. 1993-cü ilin axırlarında Laçın batalyonu Füzuli rayonuna göndərilir və 50 döyüş yoldaşları ilə bərabər Horadis Lələtəpə əməliyyatında böyük igidlik göstərir. Dəfələrlə polis rəisi Akif Səlimov tərəfindən mükafatlandırılır. 1998-ci ildə polis orqanlarından təxris olunur və ailəsi ilə bərabər məskunlaşdığı Qəbələ rayonuna gəlir. 2006-cı ildə taleyin qismətindən avtomobil qəzasında faciəli şəkildə dünyasını dəyişir. 2 övladı var. Əli hər bir döyüşlərdə özünü igid və danılmaz qəhrəman kimi göstərmişdir. O çox mülayim, etiqalı, təvəzzükar və vətənpərvər yoldaş olaraq döyüş yoldaşlarının qəlbində bir qəhrəman şəhid kimi əbədi olaraq yaşayacaq. Anasına və yaxınlarına səbir diləyirəm. Allah rəhmət eləsin. Qəbri nurla dolsun.